təfərrüatı ilə yanacaq və motor yağlarına, eləcə də yaş barama satışına görə bu ilki mövsümün məhsulu üçün fermerlərə daha 63 milyon manat subsidiya veriləcək. Növbəti ildən isə subsidiyalar yalnız elektron qeydiyyat sistemi ilə həyata keçiriləcək. Bu ilin məhsulu üçün ödəniləcək 63 milyon manat subsidiya buğda və çəlti əkən fermerlərə, eləcə də yanacaq və motor yağlarına görə ödənişlərin qarşılanması məqsədi ilə verilir. Əkin sahibləri yanacaq və motor yağlarına görə 50, buğda və çəlti əkininə isə əlavə olaraq 40 manat büdcə vəsaiti ilə təmin edilir. Qərara əsasən barama istehsalçıları da emal müəssisələrinə təhvil verdikləri yaş baramanın hər kiloqramına görə 5 manat məbləğində subsidiya alacaq. Bu yanacaq və motor yağlarına, eləcə də yaş barama satışına görə subsidiyaların verilməsi ilə bağlı ilə ərzində sayca ikinci qərardır. Ümumilikdə taxıla çəltiyə və taxıl və çəltiyin becərilməsində istifadə olunan yanacaq və motor yağlarına görə və əlavə olaraq da yaş barama təhvilinə görə bugünə qədər qəbul olmuş o subsidiyayla bağlı qəbul olmuş qərarın ümumi məbləği 86 milyondan çoxdur. Yəni bu il taxıl istehsalçılarına, çəlti istehsalçılarına və yaş barama istehsalçılarına dövlət tərəfindən ümumilikdə 86 milyon manatdan çox subsidiya ödənilir. Kümçülər bu il 3 milyon 100 min manatdan çox subsidiya vəsaiti ilə təmin olunacaq. Bu da ötən illə müqayisədə 700 min manat çox vəsait deməkdir. Fermerlərin əkin-biçinə marağının artmasının nəticəsidir ki, ilin 6 ayında kənd təsərrüfatı məhsullarının ümumi istehsal həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə artıb. Aqrar sahənin ümumdaxili məhsulda payı 5,6%-ə çatıb. Subsidiya siyasətinin əsas nəticələrindən biri bu olub ki, fermerlərə lazım olan istehsal vasitələrindən təminatı yaxşılaşıb. Bildiyiniz kimi onların texnikaya ilə təminatı subsidiyalaşdırılır, onların gübrə və pestislərlə təminatı subsidiyalaşdırılır. Nəticə itibarilən fermerlərin lazım olan istehsal vasitələrinin yaxşı şərtlərini əldə edirlər. Bu da fermerlərin sonunda istehsal elədiyi məhsul istehsalının artırılmasına şərait yaradır. Yəni bilirsiniz ki, ötən ilin 6 ay ərzində ümumilikdə kənd təsərrüfatı 13% artıb, biçicilik 26% artıb. Yanacaq və motor yağlarına barama təhvilinə görə illik subsidiyaların hesablanması başa çatıb. İlin sonuna dək mineral, gübrə və biosümların, ha belə pambıq əkininə görə subsidiyaların verilməsi ilə bağlı yeni qərarlar qəbul olunacaq. Bu il həm də kağızdaşıcılar əsasında hesablanan subsidiya mexanizminin sonuncu ilidir. 2020-ci ildən dövlət yardımları yeni mexanizmlə veriləcək. Subsidiya almaq istəyənlər elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçməli olacaq. Artıq 330 minə yaxın təsərrüfat sahibi elektron qeydiyyatdan keçib. Subsidiya almaq üçün fermerlər yeni kartlarla təmin ediləcək. Bu kartlar dizaynı və funksionallığı ilə indikilərdən fərqlənəcək. Əgər indiki kartlarda tam məbləği nağdlaşdırmaq olursa, yeni kartlarda həm nağdlaşdırma, həm də nağdsız ödənişlər var. Kartlarda 25% hissə nağdlaşdırılır, 75% hissə isə aqrotexniki xidmətlərə görə nağdsız qaydada ödənilir. Bu isə ölkədə nağdsız ödəniş sisteminin inkişafına xidmət edəcək. Subsidiyaların məbləği də əkin növlərinə görə fərqlənəcək və subsidiyaların hesablanması ilə bağlı yeni əmsallar müəyyənləşdirilir. İşlər tamamlanmaq üzrədir və yaxın gələcəkdə əmsallar açıqlanacaq. Əli Rızayev, Siraj Abışov, Röyə Bənəniyarlı xəbərlər. Əsasən taxılçılıq və pambıqçılıq rayonlarından olan Biləsuvarda son illərdə qeyri-ənənəvi sahələrdən olan üzümçülük də inkişaf etdirilir və nəticələr fermerləri razı salır. Hazırda rayonda 50 hektara yaxın üzüm bağı var. Bu il bağlardan 700 tondan çox məhsul gözlənilir. Attika Sultani Sensenial Kardinal Biləsuvarın üzüm bağlarında əsasən bu sortlardan olan süfrə üzüm əkilib. Bu sortların həm şirinliyi, həm də məhsuldarlığı yüksək olur. Bir neçə gündür ki, Biləsuvardakı bağlardan tez yetişən süfrə üzümünün yığımına başlanılıb. Bağlardakı vəziyyətə və ilk günlər nəticəsinə baxaraq fermerlər bu il üçün nikbin proqnozlar verirlər. Havalarda əlverişli keçdiyindən bağlardan ötən ilkindən 20-25% artıq üzüm gözlənilir. Məhsul yığımına yenicə başlandığına görə ilk mərhələdə seçmə üsulu ilə yetişən üzüm salxımları yığılır. Təxminən bir həftədən 10 gündən sonra isə kütləvi yığıma başlanacaq. Orta hesabla hər hektara məhsuldarlıq isə 15-20 ton təşkil edir. Fermerlər məhsuldarlığın yüksək olmasını həm havanın əlverişli keçməsi, həm də dövlətin dəstəyi, sahələrə yaxşı qulluq olunması ilə izah edirlər. 5 hektar üzüm bağım var, üzüm təsərrüfatı ilə məşğulam, 3-cü ildir məhsul yığıram. Sortlarımız İtaliyadan gəlib, 6 sort əkmişəm, rayonlaşdırmış sortlardır, məhsuldarlığı keyfiyyətlidir, şirindir, xəstəliyə dözümlü sortlardır. Dövlətin dəstəyi də var bizə, kimyəvi dərmanlarımızdan təmin edir, stubsiyadan təmin edir,
texnikalardan təmin edir. Dövlət tərəfdən güzəşli gübrələr verilir. Yəni bu qaydada biz buna qulluq edirik. Suyun vaxtı vaxtında verirlər, sağ olsunlar. Aldığımız o subsidiyaları bu üzümə gedən qulluğa sərf edirik. Bizə böyük bir dayaqdır, dəstəkdir. Biz də bununla çox həvəslənirik. Daha da bir hektarajı artırmaq fikrimiz var. Üzümün satışında da fermerlərin çətinlikləri yoxdur. Qiymətlər də onlar üçün sərfəlidir. Kənd Təsərrüfatı Nazirliyində dövlət Aqrar Ticarət Təşkilatının təşviqatı təbliğatı ilə biz fermerlərə məlumatlandırırıq ki, hər həftənin iki günü Bakı şəhərində kənd təsərrüfatı məhsulları yarmarkası keçirilir və fermerlərin orada məhsullarını aparıb sərbəst şəkildə satmasına digər məhsullara yanaşı ki, üzüm məhsulları satmaları üçün heç bir problem yoxdur. Biləsuvarda 50 hektarda salınan üzüm bağları bar verir. Üzüm yığımı hava şəraitindən asılı olaraq sentyabrın ortalarına da davam edəcək. Mövsüm ərzində 700 tondan çox üzüm tədarükü gözlənilir. Pərvanə Əhmədqızı, Amid Məmmədov, Arzu Abbaslı, Xəbərlər. Ağcabədi rayonunun iqlim şəraiti kartofçuluq üçün o qədər də uyğun deyil. Lakin buna baxmayaraq, əkənlər var və onların nəticəsi ənənəvi kartofçuluq rayonlarındakından aşağı da deyil. Buna necə nail olunur? Cavabı növbəti süjetdə. Bu zona, isti bir zona, normaldə kartofun yetişməyəcəyini ibarə edən arkadaşlarımız vardı. Amma gördüyünüz gibi biz bunu gerçəkləşdirdik. Geçən yılda verimlərimiz 35 tonla 55 ton arasında değişti. Ağcabədinin iri təsərrüfatlarına olan Azagro Taxıl Məhdud Məsuliyyətli Cəmiyyəti taxılla kifayətlənməyib, ikinci çörək sayılan kartofu da əkib becərməyə başlayıb və bu yerdə kartof bitməz deyənlərə əksini sübut edib. Bu ildə 130 hektar sahədə kartof becərilib. Hazırda sahələrdə kartof yığımı davam edir. Məhsulun bir hissəsi bazarlara göndərilir, bir hissəsi də soyuducu anbarlara daşınır. Bazarda tələbat yarandıqca satışa çıxarılacaq. Aqronom deyir ki, toxumluq kartofların düzgün seçilməsi və dərmanlanması, aqrotexniki tədbirləri, xəstəlik və zərərvericilərə qarşı mübarizənin vaxtında aparılması sahələrdən bol və keyfiyyətli məhsul götürməyə şərait yaradıb. Pivot suvarma sisteminin qurulması da məhsuldarlığa müsbət təsir göstərib. Bizim 8 tane sortumuz var. Birinci ay ekilişləri ilə üçüncü ay arasında bunların ekilişləri yapıldı. Şimdi də gördüyünüz gibi yığım aşamasındayız. Bu sortumuz A sortlardan bir tanesi. Yaklaşık bizim 8 sortumuzun bir tanesi kırmızı, 2 tanesi beyaz, 5 tanesi de sarı sort. Bu sortlar da 130 günde 180 gün arasında yetişme olgunluklarına sahip. Yaklaşık 38 tonla 55 ton arasında da sentinellerimiz var. Beklediğimiz sentinelleri alabiliyoruz. Hastalıksız bugüne kadar çıkartabilmişiz. Mütəxəssis deyir ki, bazar tələbatına uyğun sortları əkirik ki, satışda çətinlik yaşanmasın. Hər il çalışırıq yeni növ kartof gətirib buranın torpaqlarına uyğunlaşdıraq. Bunun üçün sahədə toxumluq kartof sortları da əkilib. Ağcabəd rayonunda əkilən kartof növlərindən biri də granola kartof növüdür. Bu ölkəmizdə ilk dəfə olaraq əkilib. Bu sort kartof hər hektardan 60 ton kartof götürməyə imkan verir. Digər kartof növü isə muzika kartof növüdür. Bu da hər hektardan 55 ton kartof çıxartmağa imkan verir. Məhsulun vaxtında və itkisiz yığılması üçün sahəyə kartof çıxaran texnikalarla yanaşı 180 nəfər işçi də cəlb olunub. Növbəti kartof əkimi zamanı isə sahələrin genişləndirilərək 300 hektara çatdırılması planlaşdırılır. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Arzu Abbaslı, Sabir Bilalov, Xəbərlər. Ölkəmizdə iqtisadiyyatın inkişafı yeni müəssisələrin açılması.